Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Əhalini sevindirəcək xəbər, daha çox maaş alacaqsınız. Azərbaycanda saatlıq əmək haqqı rejiminə keçirilməsi müzakirə olunur. Bununla bağlı artıq rəsmi məlumatlar da yayılıb. Belə bir mexanizm tətbiq olunarsa, əmək haqqı aylıq deyil, saatlıq olaraq hesablanacaq. Referans Daz bu sözləri Baku Meksi açıqlamasında 6-cı Çağırış Milli Məclisin deputatı iqtisadçı Alim Vüqar Bayramov bildirib. Bunun sözlərinə görə saatlıq əmək haqqının hesablanması bir tərəfdən vətəndaşlarımıza işlədikləri müddətin saatlar üzrə hesablanması və onların əmək haqlarında artımların reallaşmasına gətirib çıxarır. Eyni zamanda vətəndaşımız saatlar üzrə differensial olaraq bir deyil, bir neçə iş yerində çalışa bilər. Bu da onun əmək haqqının artmasına gətirib çıxaran faktorlardan olacaq. Beynəlxalq təcrübəni nəzərə alsaq, bu qeyri-iş günlərində və iş saatlarından sonra çalışan vətəndaşlarımızın əmək haqlarında xüsusi əmsalların tətbiq edilməsinə və daha çox əmək haqqı almasına səbəb ola bilər. Sövrlükdə bu yeni və inkişaf etmiş ölkələrdə tətbiq edilən bir mexanizmdir və bunun özəlliyi ondan ibarətdir ki, vətəndaşlarımızın əmək haqlarının və əməyinin daha yüksək qiymətləndirilməsi daha real olaraq həyata keçirilsin. Bu baxımdan yeni mexanizmin tətbiq edilməsi əmək haqlarının artırılmasına gətirib çıxara bilər. Təbii ki, bu zaman meyarlar müəyyənləşəcək. Eləcə də saatlıq əmək haqqı üçün də minimumlar məlum olacaq. Saat üçün minimum ödənişlər həm də aylıq əmək haqqı üçün minimum ödənişlərin məbləğinə uyğunlaşdırılmalıdır və daha yüksək olmalıdır. Artıq yeni mexanizmin hazırlanması prosesi gedir. Müzakirələrdən sonra nə zaman tətbiq ediləcəyi bəlli olacaq. Bütün hallarda bu mexanizmin tətbiq olunması əmək haqqı sistemində bir yenilikdir. Paşinyan Azərbaycana qaytarılacaq yeni ərazilərin adını açıqladı. Nikol Paşinyan son mətbuat konfransında Azərbaycana təhvil veriləcək ərazilərin adlarını açıqladı. Xəbər bələdçisi Publika ASA istinadən xəbər verir ki, bu barədə erməni diplomat Edqar Qazaryan deyib. Onun sözlərinə görə Azərbaycan Ermənistanın heç bir təklifini qəbul etməyib. Əksinə rəsmi Bakı sülh müqaviləsi layihəsində qeyd olunmayan əlavə tələblər irəli sürüb. Azərbaycanın məqsədi yeni ərazilərə nəzarəti bərpa etmək. Paşinyan da bu ərazilərin adlarını açıqladı. Bildirdi ki, Azərbaycan Konstitusiyasına görə Sünit Zəngəzu, Qiqarkuni Göyçə Mahalının Çəmbərik rayonu, Aratatvedi rayonu, Tavuş Bayot, Zor Dərəliyəz onlara məxsusdur və qeyd etdi ki, bununla belə rəsmi İrəvan Azərbaycandan Konstitusiyasını dəyişdirməyi tələb etmir. İsində bununla Azərbaycana qaytarılacaq ərazilərin siyahısını açıqladı erməni diplomat iddia edib. Zəngəzo gərginliyi. Putin Pezeşkanla görüşəcək məsud olacaqmı? Rusiya prezidenti Vladimir Putin İranlı həmkarı məsud Pezeşkanla Moskvaya dəvət edib. O, bu barədə İran Təhlükəsizlik Şurasının katibi Əli Əhmədiyanla görüşü zamanı danışıb. Səfər çərçivəsində iki ölkə arasında yeni sazişin imzalanması gözlənilir. Putin məsud Pezeşkanla nələri danışmaq istəyir? Bu görüş Zəngəzur dəhlizinin açılmasına səbəb ola bilərmi? Özü ilə bağlı Global İfoaza danışan politoloq Zeynal Əmrəliyev deyib ki, son zamanlar Rusiya və İran arasında Zəngəzur dəhlizi ilə bağlı bəzi gərginliklər yaşanır. Bununla yanaşı iki ölkə arasında həm Ukrayna müharibəsi ilə bağlı, həm də digər istiqamətlərdə əməkdaşlıq yüksək səviyyədə davam etdirilir. Cənubi Qafqazda Rusiya və İranın bir-birlərinə qarşı rəqabət içərisində olduğunu görülür. İranın Zəngəzur məsələsində rəsmi Moskvanı ağır formada tənqid etməsinə baxmayaraq, Rusiya Tehrana sərt cavab verməyib. Böyük ehtimalla Rusiya bu məsələni həll etmək üçün İran prezidentini Moskvada görmək istəyir. Digər variant isə iki ölkə arasında əməkdaşlığın inkişaf etdirilməsidir. Belə ki, Pezeşkan prezident seçildikdən sonra ilk dəfə Moskvaya səfər etmiş olacaq. Politoloq tərəflər arasında hansı məsələlərin müzakirə olunacağına da aydınlıq gətirib. Cənubi Qafqazdakı problemlər, Zəngəzur dəhlizi, Rusiya-Ukrayna müharibəsi vəsi kimi məsələlər müzakirə ediləcək. Putinin Zəngəzur dəhlizinin İranın maraqlarına zidd olmadığı ilə bağlı Pezeşkanı razı salmağa çalışması da istina edilmir. Altı saat internet olmayacaq. Naxçıvan Muxtar Respublikası üzrə internet və rabitə xidmətlərinin verilişində qısa müddətli fasilələr yaranacaq. Xaraz xəbər verir ki, bu barədə Naxçıvan Emir Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi məlumat yayıb. Bildirilib ki, 13 sentyabr saat 23:30-dan 14 sentyabr saat 5:30-a qədər təfirə salınmaz profilaktik təmir bərpa işləri həyata keçiriləcək. Qeyd olunub ki, təfirə salınmaz işlər görülən müddətdə Muxtar Respublika üzrə internet və rabitə xidmətlərinin verilişində
verilişində qısa müddətli fasilələr yarana bilər. Profilaktik tədbirlər yekunlaşdıqdan sonra internet və rabitə xidmətlərinin verilişi tam bərpa ediləcək. Dərmanlar maya dəyərindən bir neçə dəfə baha satılır. Tanınmış cərrahdan açıqlama. Dövlət Statistika Komitəsinin açıqladığı hesabata əsasən 2024-cü ilin əvvəlində əczaçılıq məhsullarının istehsalı sayəsində 2.4 milyon manatlıq dərman istehsalı edilib. Bu da ölkəmizdə dərman istehsalının 4 dəfəyə yaxın artması deməkdir. Dərman istehsalı ilə bağlı ölkəmizdə vəziyyət necədir? Ümumiyyətlə, Azərbaycanda dərman olunurmu? Dərman qiymətlərinin baha olmasının əsas səbəbi nədir? Məsələ ilə bağlı tanınmış cərrah, tibb üzrə elmlər doktor Adil Qeybulla referans DASA açıqlamasında bildirib ki, ümumiyyətlə Azərbaycan dərman preparatları mövzusunda ithaldan asfı olan ölkələr sırasındadır. Ələlik bizim ölkənin yetərincə dərman istehsal etməsi üçün xeyli zamana ehtiyac var. Ekspert onu da vurğulayıb ki, ölkəmizdə dərman istehsalının lazımi səviyyədə olması üçün ilk növbədə ixtisaslaşmış zavodlar yaradılmalıdır. Həmçinin bundan başqa kifayət qədər yüksək ixtisaslı kimyaçı və əzaçılar tələb olunur. Bu istiqamətdə Azərbaycanda çox geniş miqyaslı və səmərəli işlərin görülməsinə ehtiyac var. Adil Qeybulla hesab edir ki, Azərbaycanda müəyyən kateqoriyaya aid olan dərmanların istehsalı mümkündür. Xüsusilə də qalem preparatlarının istehsalını gerçəkləşdirmək olar. Buna misal olaraq qalem preparatlarını qeyd etmək yerinə düşər. Yəni əczaçılıqda bu preparatlar nisbətən daha asan əldə olunur. Lakin molekulyar biologiyanın tətbiqi ilə istehsal olunacaq dərmanların hazırlanması üçün ölkəmizdə müasir dövrün tələblərinə uyğun olan zavodlar lazımdır. Bir sözlə, bu istehsal müəssisələri olmadan bu məsələnin həlli mümkün deyil. Dərmanların Azərbaycanda baha olmasının isə bir çox əsaslı səbəbləri var. Səbəblərdən biri odur ki, ölkəmizə ithal edilən dərmanlar maya dəyərindən bir neçə dəfə baha satılır. Eyni zamanda dərman qiymətlərinə müvafiq dövlət qurumları tərəfindən nəzarət gücləndirilməlidir. Bununla yanaşı beynəlxalq təcrübəyə əsaslanaraq Azərbaycanın da dərman istehsalı məsələsinə baxılmalıdır. Təbii ki, yerli istehsal mövcud və məhsuldar olduğu halda bu dərman qiymətlərinə də müsbət təsir edəcəkdir, deyə mütəxəssis qeyd edib. Rusiya sərhədçilərini Ermənistandan çıxarır. Rusiya sərhədçilərinin Ermənistanda fəaliyyətini nizama salan əsas sənəd Rusiya Federasiyasında sərhəd qoşunlarının statusu haqqında ikitərəfli saziş müddətidir. Din Sabah Az xəbər verir ki, bu barədə Rusiya Federasiyası Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Moskvada keçirilən brifində bildirib. O, Rusiya sərhədçilərinin artıq 30 ildən çoxdur Ermənistan Respublikasının sərhədini qorduğunu və mövcudluğuna olan tələbatı dəfələrlə təsdiqlədiyini vurğulayaraq sərhədçilərin Ermənistan ərazisini tərk etmələrinin bu ölkənin təhlükəsizliyinə mənfi təsir göstərəcəyini diqqətə çatdırıb.